Oktay, bilirəm sənin pulun hara gedir, onu soruşmayacağım. O sənin evini yıxıb, o yeməyi deyirəm. Deyirlər, gündə bir kilo banan yiyirsən. Bir kilo olmasa yarım kilo. Yarım kilo yiyirsən, banan. Biraz maraqlı insansan. Soruşardım, neçə övladın var? İki övladım var. Oğlan, qız? Biri oğlandı, biri qızdı. Ailen üçün nəsə şərait yaratmışsan, Allah saxlasın hər ikisini. İnşallah ki, inşallah ki. Yoxsa imkan eləmir Samirə xanım? Balazadırlar, tanıyırsan Fəda? Hə? Mən bəyəndim. Su çəkdirməyini. Bəli, bəli, çox bəyəndim. O, yaxşı bir söz var, deyir, sədəqənin ən yaxşısı gizli olanıdır. Həmişə insan, o, ümumiyyətlə, sizin elə deyiniz, xeyriyyətliyi də olsa belə, biz bəyənirik, mən həmişə dəstəkləyirəm belə adamları. Sözünüzün canı nə demək istəyir? Sözümün canı odur ki, insan gəri həmişə çalışsın ki, o halda sevinsin ki, kimisə sevindirə bilir. Cəmatı sevindirir. Bəli, Ruzi... Allah da Allah, qurban olun, mənə bir 200 min pul verməni yol çəkdirəcəm. Amma hara gedəcək o yol, onu demirəm. O niyyəti... Çox uzağa gedəcək, bir dəqiqə. Niyyəti yaxşıdır, ona qalan da nəhayətdə odur. Hansı ki, insan yaxşılıq eləyir, ruzinin olmamağı özü bir ruzidir, gəri insan üzülməsin. Allah sənin qəlbimə görə versin, onu deyirəm. Amin, amin. Və səsimə görə. Amin. Onu danışdıran çaydır, o pür rəngi çay. Çay içdin qutardın da. Ənar xanım, oxuyun, gözəl birisi ifanı təqdim edin. Nə oxuyacaqsınız? Hə, nə bilim, ağzımıza gələn bir şey yox. Nətər ağzımıza gələn bir şey yox? Bir musiqi gələr. Aha. Oxumaqdır da, nə böyük şeydir ki, oxumaqdır da. Oxumaq asan şeydir ki. Bəli. Nətər, bəli. Sənət olansın, oxumaq asan. Bir dəqiqə, sakit olun, nətər oxumaq asan. Oxuyan üçün, oxumaq, biraz da səs olan üçün oxumaq asandır. Əsas insaniyyətliydi, ürəkdi. Yəni, indi deyirlər, mən yenə deyirəm, mənim üçün bu dünya, bu cəmiyyət, hamısı biraz bir dırnaq arası boş-boş şeylərdir. Bizə qalan Allah rızası üçün görüləcək işlərdir. Sən deməsən, təbiidir ki, mən deməyəcəkdim. Amma hamı ağırlı danışa bilər, amma heç kim ağırlı hərəkət eləyə bilməz. Mən buradan bütün tamaşaçılara və dinləyicilərə çatdırıram ki, hər kəs ağırlı danışa bilər, amma ağırlı hərəkət eləmək. Hər oğula qismət olmaz. Mən şükür eləyirəm ki, Allah o ağlı da, o imanı da mənə verib. Bravo. Öz-özünü yaman təriflədi. Oxsun Elnar Abdullayeva. Yox, elə demə, təriflədi yox. Allahın verdiyi neyməti mütləq Allaha qat-qat şükür eləməlisən ki, ya Rəbbi, mənə verdiyin ağla görə sənə şükür, mənə bu dünyada, o dünyada üzü qara eləmədin. Mən nətər deyim ki, deməyim onu, aç. Mən dedim, siz də dediniz. Sən səhv dedin, Dazar. Nəsə, Elnar Abdullayevada gözəl bir ifa gəlir. Bu vaxtla proqramımıza bir rəng qatır. Salacak gönlümü o dağ gözleri, salacak gönlümü o dağ
Çok sağ ol Elnara Hanım, güzel ifaya göre eşk olsun. Zahide Hanım icazə istəyir bizdən. Deyir Zaur, bu məclisdə hamı yaman bir-birini təriflədi. Ona deyir, səndən yoxdur, bu ona yox, deyirlər, səndən yoxdur, mənə deyir, xoş söz söyləyən niyə yoxdur? Qəşək gəldi. Qəşək, meyxananın yeri deyəsən, ha? İndi o gözəlliyi hamısın, nə gözəlliyi demək lazımsa, bizim deməyimiz əmələ gəlməyəcək ki, əsas bu da bunlar deyəcək. İkisi desə, Zahidə, bizcə damızı döz, sən bizcə damızı təriflesin, az da deyək edersən. Nə, pul nə deyirsən qazanır, nə? Hə, nə olsun söz deyirsən? Sözdən söhbət gedir. Zahidə xanım, xalqımız sizi çox istəyir. Ayzara çəkəndə reytingdə birinci oldunuz, sevildiniz. Bu deməkdir ki, xalqımız sizi sevir. Qoy bunlar deməsin, paxılan eləyir. Mən xətrinizi çox istəyirəm. Yenidən məni sevdirmişsiniz, indi imkan vermirsiniz ki, mən sevənlərin yanına gedim. Oktay, bir qəşəng bir qafiyə tutuzdur. Buna deyə sonra deyə-deyə çıxsın, getsin yaxşı. Getdi uşaqlar. Canlı ansambl burada da artıq başlayacaq canlı ifalara. Canlı ifa gözləyəcək. Gözləsin. Uşaqlar hazır olun. Qadının cavabı bizlərdə qadın verər. Ona görə qadını buraxırıq qabağa. Qaralıbdır qanım, sənə qurban canım. Bağışda ay xanım, harda qalansan, harda qalansan, Bakıda olan. Bağışda ay xanım, harda qalansan, harda qalansan, Bakıda olansan. Ona qaş göz atma, yolundan çıxartma. Ona qaş göz atma, yolundan çıxartma. Qanını qaratma, sən hələ çobansan. Sən ki çobansan, dağda qalansan. Niyə belə edirsən, məni incidirsən, göylə çox gedirsən, hündür davansan, hündür davansan, xan qızı xan. Sinəmə döyürsən, bir gör nə deyirsən, özümü öyürsən, güya kamansan, güya kamansan. Gözlərində linza, sənətə atımza, gözlərində linza, elə bil ki Elza, Seyid Cahansan, Seyid Cahansan, sən oxuyansan. Sənə aldan bara, alışım yan bara, acı davran bara, sən xuligansan. Gözündən, gəl öpüm üzündən, bilinir gözündən, evlər yıxansa, evlər yıxansa, Allah amansa. Həddimi aşırsan, yolunda çaşırsan, yalan danışırsan, yalan danışırsan, aşık amansan. Aşık amansan, canlar alansan. Bunu sen bilirsen, danışıp gülürsen, hoşuma gelirsen, ne mehribansan, ne mehribansan. Məni, nə yərdim səni, mamlim atansam, mamlim atansam.
Samirə xanımla eşitmişdim ki, meyxana deyə bilir. Biz Namiq Qaraçuxurlu haqqında veriliş edəndə çağırdıq Samirə xanımı, orada Namiqlə deyişdi. Sonradan bu çəkilişdən sonra başladı Samirə xanım verilişlərə dəvət olunmağa və elə bil ki, o verilişdən sonra Samirə xanım başladı meyxana deməyə. Hətta bu meyxananı da sonradan bu cürə sevdirdi xalqa. Çox sağ olun Samirə xanım. Gözəl avazınız var və neçə illərdən sonra yenə də sevilmək hər adamın işi deyildi. Yadınıza düşür bir dəfə biləm nə maşındaydınız. Siqnalladınız, dediniz ki, "Zavr, saxla Bakı Kino Teatrının yanında." Yox, öz maşını idi. Orada görüşdük. O vaxtdan söz vermişdim Samirə xanım, çəkəcəm, uzandı. Axırı nəhayət bu günə qismət imiş. Allahım bu günə şükür. Və bu gün Zöhrə xanım deyir ki, "Zavr, bir dənə mikrofonu mənə ver, mən bir canlı mahnı oxumaq istəyirəm." Dedim, "Seykah." Dedi, meyxananın ardını oxumaq istəyirdim. Nə? Sarı köynə, şəşəngidir də. Cilvələnib nə qarşımda durmasan. Alınır da. Yox, qal, öz repertuarınızdan gözəl bir, qəsək bir muğam olsun əvvəlində. Zahidə xanım, çox sağ olun. Aha, siz gedin. Bilmədin sən qədrimi, ey nazlı canan, bilmədin. Bilmədin sən qədrimi, ey nazlı canan, bilmədin. Çəkdim min dərd, min cəfa, hicrində bu can, bilmədin. Yandım kerenteş, yanmadım hiç halimem.